Hər gün gələn dəstək məhz qardaş Türkiyədəndir. Türkiyənin məşhur simalarından biri olan İbrahim Tatlıses'dən bu dəfə Azərbaycana dəstək gəldi. İfaçı 1 milyon 200 minlik Instagram səhifəsində paylaşım etdi və o paylaşdığı videoya iki millət bir dövlət Türk olaraq deyibdi, Türk milləti olaraq deyir və biz ölənə dək Azərbaycanın yanındayıq qeyd edib İbrahim Tatlıses və o həmin paylaşımları bir video paylaşaraq edib. Gəlin həmin videonu birlikdə izləyək, roliki qısaca.